Şamaxı rayonunda polis əməkdaşı bədbəxt hadisə nəticəsində həyatını itirib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, hadisə rayonun Məlikçobanlı kəndində qeydə alınıb. İlkin məlumata görə polis serjantı İdrak Aliyev öz evinin həyətində təmir işləri görərkən elektrik cərəyanı vurması nəticəsində vəfat edib. Hadisə onun xidmətdən kənar olduğu vaxt baş verib. Faktla bağlı Şamaxı rayon prokurorluğunda araşdırma aparılır.